kan senin diyem. Ayağa dur, Azerbaycan senin diyem. Senden gayri biz her şeyi verebildik. Senden gayri biz tamamız ölebildik. Bu Şehriyar haraydı. Bu Bəxtiyar haraydı. Hanı senin turfan yıxan, curşat boğan yurda oğul oğulların. Qara çoban, dəli domurlu oğulların. Tək sinənə qayaları yamaq elə. Hak yolunu ayağına donaq elə. Bayrağını Xəzər boyda bayraq elə. Elməsiliyə qalxmış olan bayrağını. Azərbaycan, Azərbaycan, Azərbaycan bayrağını. Ayağa dur, Azərbaycan. Bunu bizə zaman deyir. Məzarından baş qaldıran baban deyir. Nən oğlu nər? Səninliyəm. Səninliyəm silah tutan, kürək tutan, yaba tutan, kösöy tutan, nişanlı ər. Səninliyəm. Səninliyəm qız atası. Hanı andın? Hanı nərən? Hanı səsin? Yoxsa səndə yatmışlara, batmışlara, qeyrətini satmışlara xırdalandın. Gözünü sil. Vətən oğlu ayağa qalq. Üfüqünə bir yaxşı bax. Sərhədinə bir yaxşı bax. Sərhədinin kəmərinə bir yaxşı bax. Dur içindən qorxunu boğ. Ölümün ləqamını ayır dilə. Dur içindən qorxağı qov. Dur özünü bozqur dilə. Bir səsindən min səs dinər. Necə necə daşa dönmüş dinməz dinər. Oddan bitər, qandan bitər əyilməzlər. Mərd oğulları mərdli ilə öyilməzlər. Torpaq atı ölümlü ilə gömülməzlər. Varım, yoxum, sənin deyəm. Azım, çoxum, sənin deyəm. Şirin yuxum, sənin deyəm. Yıxın məni söz atından. Atın məni tank altına. Əzin məni xıncım, xıncım. Kəsin əgər söz qılıncım. Dedin məni didim, didim. Atın məni tank altına. Qundaqdakı bir körpəni xilas edin. Neçə səni, neçə məni xilas edin. Sənin deyəm. Haqq ədalət sənin deyəm. Milli qürur, Milli qeyrət sənin deyəm. Səpil quma, göyə yerdə bir qayada. Gizli nifrət, açıq nifrət sənin deyəm. Sənin deyəm, ey yaradan, sənin deyəm. Ya bir mərə yatırt bizi, ya bir mərə oyat bizi, ya yenidən yarat bizi. Ey yaradan, sənin deyəm. Sənin deyəm, yatmış vulkan, sənin deyəm. Ayağa dur, Azərbaycan, sənin deyəm.